Azərbaycan Karate Do Federasiyası 2018-ci ilin yekunlarını açıqlayıb. Cari ildə federasiyanın ən böyük uğuru Türkiyədə keçirilmiş dünya çempionatı olub. Adı çəkilən yarışda Azərbaycan karateçiləri medal sayına görə bütün iştirakçı ölkələri qabaqlayıb. Hesabat xarakterli tədbirdə cari ilin yekunları ilə yanaşı yeni il üçün fəaliyyət planının istiqamətləri müzakirə olunub. 2019-cu ildə biz ilk növbədə fevral ayında beynəlxalq turnirini hazırlaşırıq. Aprel ayında dünya çempionatını hazırlaşırıq. Rumuniyada keçiriləcəkdir. Oktyabr ayında isə Avropa çempionatı olacaqdır, Ukraynada olacaqdır. Və biz yəqin ki, artıq beynəlxalq turnirdən sonra dünya çempionatına hazırlıqlar başlayacaq. İclasdan sonra il ərzində fərdi yarışlarda fərqlənmiş idmançılara və məşqçilərə federasiya tərəfindən mükafatlar təqdim edilib. Qeyd eləyək ki, karate ilk dəfə olaraq 2020-ci ildə Tokyoda keçiriləcək Olimpiya oyunlarının proqramına salınıb.